Azərbaycan poeziyasının görkəmli nümayəndəsi, şair, publisist Fikrət Sadığın ailəsi ağır itki verib. 5-4 ay 2021-ci il tarixində Günay Bank ASC-nin informasiya texnologiyaları departamentinin direktoru Sadıqov Günəl Fikrət oğlu 52 yaşında vəfat edib. Qeyd edək ki, Günəl Sadıqov Orxan Fikrət oğlu və şairə Aysel Fikrətin qardaşıdır. İsrail-Azərbaycan dostluğu kollektivi dərin hüzünlə Sadıqovlar ailəsinə səbir diləyir. Başsağlığı verərək Allah rəhmət eləsin, nur içində yatsın deyirik.